Artıq bir müddətdir ki, dünyanın bəlasına çevrilən koronavirusun Azərbaycanla yaxın sərhəd olan İranda da sürətlə yayılması ölkəmizə də narahatlıqla qarşılanıb. Məlum oldu kimi, ölkə ərazisində rəsmi olaraq bütün təhsil müəssisələri bir həftəlik tətilə çıxıb. Maraqlıdır, bəs Bakı sakinləri koronavirus haqqında nə dərəcədə məlumatlıdırlar və özlərini bu virusdan qorumaq üçün hansı önləyici tədbirlər görürlər? Ümumiyyətlə, necə qorunursunuz, qorxursunuzmu? Ha, qorunuruq. Maska taxmaqla, gündəlik spirtdən istifadə etməklə. Maskanı yəni vaxtına dəyişirsiniz mi yoxsa? Bəli, vaxtında dəyişirik. Yəni qorunmağa çalışırıq. Bildiyimə görə Çində olan şəhərdir. Yəni. Qorunmaq da ictimai yerlərdən biraz toplamaman yerlərdən uzağa gəzməyə. Əlləri tez sabunlamaq. Yeri gəlində maskadan istifadə eləmək. Bu qədər biləyəm. Bugün maskasızsınız, maskadan istifadə etməlisiniz. Apteklərdən soruşuram yox. Deyirlər depoda qutarıb. Birinci qızım belə qoruyuram, nə əlimi vurdum, sabınlayıram. İkinci heç kimlə öpüşmürəm. Əlimi dedim, səninlə görüşdüm, gərək onu sabınlayam mən. İctimaiyyətdə özünüzü necə qorursunuz? Ta ki, avtobusla gedənlər, metroya gedir, maskadan istifadə edirsiniz mi? Bax, mənim maskım budur. Vəssalam. Ən çox istifadə elədiyim zoğaldır qızım. Mən axşam da yatanda o spirt ki var ha. Qızımı alıb gətiribdi. Uşaqlarında yastığına belə səpirəm. Özümünkinə də başımı qoyuram yerə. Yatdım. Virus haqqında bəli məlumatım var. Çində yayılır, Çindən yayılır. Yarasa suyundan, spirtdən. Yəni Azərbaycana da gəlib artıq. Dünən xəbərlərdə görmüşəm ki, bir-iki nəfər karantinə alınıb. Bu barədə daha çox əllərimi tez-tez sabunla yuyuram, spirtlə qorunuram, həyata çox çıxmamağa çalışıram, çünki virus çox təhlükəlidir. Bir qədər o Türkiyə çarə üsulları var, zoğal mürəbbəsi, sarımsaq, soğan, elə metodlardan da istifadə etmək olar ki, yəni virusla yanaşı qrip də səndən uzaq olsun. Artıq maskadan istifadə etirsiniz? Maskadan xeyr, istifadə etmirəm. Amma bir neçə dəfə aptekdən soruşanda ya maskanı qurtardığımı qeyd edirlər. Uşaq apteklərində nə spirt var, nə ağza bağlayan şey var, heç biri yoxdur. Hər gün spirtlə əlimizə, yəni uşaqlar hamısı spirt, əlimizə, sənin burnumuzə spirt. Uşaqlara sarımsaq yedirdirir. Təbii sular. Hər gün nə bilim, o qoruyucu maskadır. Uşaqlar da biz yoxdur. Siz qoruyucu maskadan istifadə edirsiniz? Yox, istifadə edirəm. Yox, maska sevmirik, yox. Maska yalan deyərəm, maska istifadə edirəm. Amma spirtli sabundur. Dün biz tünlüklərdən kənar göy gəzməyə çalışırıq. Yəni, elə də çox qorxmuruq, bilmirəm. İndi Allah var, kərimdir də. Əlamətləri haqqında bilirsiniz mi? Hansı? Deyilir, qızdırması olur, nə öskürək olur, boğulması olur. Hələ ki, şükür, ətrafımızdakı adamlarda elə bir şey yoxdur. İnşallah da olmaz. Əllərimizi tez-tez yuyuruq. Necə deyirlər? Spirtlə silirik, uşaqlarla onu oynayırıq. Uşaqlara görə özümüzü qoruyuruq belə. Bəs təbii üsullara bəzilər əlavə tutaq ki, sarımsaq çox iyi, soğandan istifadə edirlər. Yox, bunlar yox. Bu qorunma maarifləndirmə getmir də o qədər. Necə qorunmaq lazımdır, əlamətləri nədir? Hardan bilək? İndi balaca həkimlərimiz də maarifləndirmə aparsınlar, yerlərdə cəmaatı başa salsınlar ki, necə qorunmaq lazımdır. Belə məlumatım var, amma inandırıcı bir şeydir. Yox, inandırıcı bir şeydir. Mən inanmıram başa səbəb. Hiç korunmağı da düşünmüyorum. Yok, korunsaydım maske da takardım. Teşvik yok mu? Yok, teşvik etsin. Boş söz söhbette inanmayın. I don't believe in coronavirus. I think it's only some stupid thing. Özünüzü necə koruyursunuz bu virüsten? Özünüzü neyse, koruyabilirim. Bırakmışam Allah'ın. Allah verdiği zaman hiç kalabilir. Özüm bildiğim kadarıyla bu hastalığı ümumiyyətlə öldürme faizi aşağıdır bütün dünyada. Müəyyən hastalığı, mesela Ebola xəstəliyində 90% idisə, bunda 2%-dir. Yəni, sizin özündə belə 1 milyard yarım adamdan 80 min nəfər xəstələnib, bunun 2 min nəfəri vəfat edib, 30 min nəfər sağılıb. Yəni, belə xəstəlik ki, insanın immunitetindən bağlı bir şeydir. Yəni, hər aldığı insan tuta bilər, yəni, pis xəstəliklər də belə bilər, amma mümkün qədər özümü qoruyuram, mənə də çox özümü narahat eləmək istəmirəm bu barədə. Bəs təbii üsullara əl atırsınız, tutaq ki, bəziləri gün ərzində sarımsaqdan, soğandan çox istifadə edirlər belə? Bəli, bəli, onun da yəni evdə yer olacağımsa, yəni çöldə çıxmama şərti ilə istifadə edirəm, amma maska taxmaq falan ona ehtiyac görmürəm. Mən eşitdiyimə görə dedilər, temperatur olur, amma yüksək dərəcədə deyil, 38, bu civarda olur. Burun axmaları olur, amma quru, sulanmış formada deyil. Bildiyim bu qədərdir. Siz necə qoruyursunuz?
Özümün xala dediyi kimi spirtdən, maskadan tapsaq, təbiidir ki, tapsaq. Bunu gizlətməyə mənə elə gəlir ki, bir adı yoxdur. Yo, bu dəqiq defsitnidir. Maskalar amma çətindir. Spirt tapırıq, maska tapmaq çətindir. Ustaki bəziləri sarımsaqdan çox yer gün ərzində soğana istifadə edir. Zoğal mürəbbəsi için. Mən mürəbbələrdən eləyirəm, düzü deyim ki. Soğan sarımsaq yox, amma mürəbbələr var. Malinadır. Əmin də hər öz evində öz uşağını qoruya bilər da. Vallah, hər öz uşağını qoruya bilər. Yəqin ki, hiyeniyyət cəhətdən eləyiblər bunu. İndi yenə də bərpa olunacaq. Amma doğrudan mən ana kimi çox rahatam ki, heç olmasa bir həftə oğluma deməyəcəm ki, özümü qoru, özümü qoru. Yanımda olacaq, özümün ən azında. Gözləyə bilirəm də onu təmizliyinə, yeməyinə, hiyeniyyəsinə. Ən azı bir həftə ana kimi rahat ol. Məndə qorxu var mı? Yox. Təşviş yoxdur sizdə? Yoxdur məndə, yox. Biz bir təşviş yoxdur, təşviş yoxdur. Hiyenik qaydalardır, onlar gərək riayət eləmək lazımdır. İstər digər infeksiya olsun, ondan da qorumaq üçün gərək nəsə bir profilaktiki tədbir eləyəsən də. Özünüzü necə qoruyursunuz? Əllər yuyulur. Ondan sonra xəstə ilə təmasa girmirsən, bəzən qaçılmaz olur da, indi elə adamlar xəstə-xəstə gəlir, sənə özü yaxınlaşır. Əgər bu varsa, bundan qorunmaq lazımdır. Və bu qədər belə olmalıdır. Əlamətlərini bilirsiniz mi? Hansı əlamətlər olabilir? Əlamətlər belə deyirlər də, iki həftədən sonra hərarət olur, ondan sonra və yaxud digər yuxarı tənəfüs yollarımı, ağciyərimi, belə deyək də, indi həkim olmasaq da, bir iftidai formada anlayıb başa düşə bilərik ki, bax belə bir şeydir.